Prezident İlham Əliyev son bir neçə 10 illik ərzində Qarabağda erməni işğal altında olan ərazilərin bir qismə aid olan mina xəritələrinin əldə olunmasını təmin edib. İrlandiyalı politoloq Patrick Walsh işğaldan azad edilmiş torpaqlardakı mina xəritələrinin əldə olunması ilə bağlı Real TV-yə danışıb. O, Azərbaycanın mina xəritələrini əldə etməsini müsbət inkişaf adlandırıb. Bu, bir mənalı şəkildə müsbət inkişafdır. Buna baxmayaraq, Ermənistan tərəfi son müharibədə işğaldan azad edilmiş, yerdə qalan digər ərazilərin mina xəritələrini hələ də özündə saxlayır. Bölgədə sülhün tam şəkildə bərqərar olması və doğma torpaqlarından ayrı düşmüş sakinlərin təhlükəsiz şəkildə Qarabağa qayıtması üçün sözü gedən xəritələrin Azərbaycana verilməsi vacibdir. Bu məsələdə beynəlxalq ictimaiyyətin Ermənistan dövlətinə təzyiq göstərməsinə ehtiyac duyulur. Çünki bu, sülh üçün tələb olunan başlıca şərtdir. Minaların bölgədə olduğu müddətdə dövlətlər arası əlaqələrin qurulması və inkişafı çox çətin görünür. Amerika Birləşmiş Ştatları Konqresi kimi beynəlxalq ictimaiyyət Ermənistan dövlətinin qarşısına şərtlər qoymalıdır və başlıca şərt mina xəritələrinin tam şəkildə Azərbaycana qaytarılması olmalıdır. Belə olacağı halda sakinlər rahat şəkildə torpaqlara qayıda biləcəklər və bölgədə sülh təmin olunacaq.